بسم الله الرحمن الرحيم Kiyamətin 10 böyük əlamətini götürək. İnşallah tərtibə birinci Məsih-ed-Dəccal mövzusunu qoyacağam. Halbuki tərtib Mehdi mövzusu ilə başlayır. Bu tərtibi belə göndərməkdə səbəb məhz Dəccal haqqında məlumatın həddindən artıq uzun və geniş olması səbəbinə görə mən bunu edirəm ki, bu mövzunu qutaraq sonra obus mövzulara yavaş-yavaş keçək və obus mövzular bu mövzuya nisbətdə qısadır. Məsih sözü nə deməkdir? Abu Abdullah Al-Qurtubi Məsih sözünü hansı lafızdan meydana gəlməsi haqqında 23 nəzəriyyə söyləyib. Həmçin sahib-ül qamus tərcümə kitabının sahibi də 25 dənə nəzəriyyə söyləyib ki, Məsih sözü nədən meydana gəlib? İştiqaq dillərinə necə meydana gəlib? Və hədi lafza tutlaq alə sıddiqi və alə dalili kəbbəb. Bu ləfiz, yəni Məsih ləfzi, həm dost, dürüst, sadiq olan, heç yalan danışmayan, eyni zamanda yalançı və pis bir sifəti daşıyan insana da istifadə oluna bilir. Misal, Fəl-Məsih İsə ibn-i Maryam ə.sələm as-sıddiq. Necə ki, Məsih sözü həm İsa ə.sələmə deyilir və o sadiqdir, dost, dürüst danışan, heç yalan danışmayan bir peyqəmbərdir. Vəl-Məsih ə-Dəccal ad-dallir ül-kəzzəb. Necə ki, Dəccal da Məsih ismi ilə isimləndirilmişdir və o yalançının ta özüdür və o yoldan azdırandır və azmışdır. Fəxaləqəllahu'l-məsihiyyəyn əhəduhmə dıddil-əxər və beləliklə Allah təala iki dənə Məsih xəlq edib, yaratıb. Biri digərinin tam əksidir. Fəisə aleyhissələm Məsihül-hüdə Məryəm oğlu İsa hidayətə varan, çağıran Məsihdir və onun əksi olan Dəccal da hidayətdən azdıran yalançı Məsihdir. Yaxşı. Dəccal lə'anəhullah Məsihud-dalələ. Necə ki? Aşağıdusa kitabının sahibi buyurduğu kimi. Fəsumiyyət Dəccal Məsihən li'ənə ihdə aynəyhi məmsuh. Yaxşı, bu Dəccal niyə Dəccal adlandırılır? Daha doğrusu Dəccal niyə Məsih adlandırılır? Məsih adlandırılır ona görə ki, onun bir gözü sürtülüb, məs çəkilib. Sanki insanın üzünə belə məs çəksən, gözünü belə silsən, silmiş bir göz, nuru belə getmiş bir göz mənasına gəlir. Əv li'ənəhu yəmsəxül Allah fi 40 yəvmə. İkinci nəzəriyə görə ona Məsih ismi ona görə vermişdi ki, o yer üzərinə nə edəcək? Çox sürətlə hərəkət edəcək, sanki yer üzərində, sürətlə yer üzərində sürtəcək, gəzəcək, məsih edəcək 40 gün müddətində. والقول الاول هو الراجح bu iki nəzəriyyədən kitabın sahibi birinci nəzəriyyəni daha doğru hesab edir. Yəni o Məsih adlandırılmışdı çünki onun gözü sürtülmüşdü, məs çəkilmişdi, nuru belə aparılmışdı. Məna Dəccal, yaxşı Dəccal nə deməkdir? Amma lafzu Dəccal fəhuvə məxudun min qavlihim Dəccal el-bəğir. İzə təaləhu bil qatrani aw ghattahu bih. Dəccal sözü dəvədə baş verən bir örtümə, bir onu elə bil ki, bədənini bir xəstəlik bürüyəndə onu örtən bir şeyə bənzəyən bir kəlmədən götürülüb. Çünki Dəccal nəyir? Haqqı örtür. Başqa mənası da vasb-ı Dəccal mənahu al-xalt. Həqiqi lüğət mənası isə qatışmış, qarışıq mənasına gəlir. Yuqal Dəccal izə ləbisə o müvəddə. Necə ki, misal getirək, Dəccal, yəni qatışdırdı. Və huvə min əbniyyətil mübələqə alə vəznil fəal. Dəccal siqətil mübələqə qramatika keçənlər bilir. Vəznində qurulmuşdu. Bir var Dəccal sözü, bir var Dəccal, yəni həddinə artıq nədir? Qatışdıran və örtən mənasına gəlir. Çünki həqiqətən Dəccaldır, aləmi qatışdıran. Ey yəqtur minhu əl-kəzib və təlbiz. Çünki ondan yalan və aranı qatışdırmaq çox baş verir. Yaxşı, Dəccəlin cəmi nədir? Dəccəlun. İkinci cəmi nədir? Əd-Dəcəcilə. Necə ki, İmam Məlik, Dəcəcilə, alə vəzni, nədir cəm, təksirdə cəm elədiyik mi? Dəccəl və Dəcəcilə kimi cəm olunur. Yəni, Dəccəlin çoxu, Dəccəlun və yaxud da Dəcəcilə. Yaxşı, nə faydası var bunun çoxunu bilməyək? Dəccəl bir dənədir, xeyr, Dəccəl bir dənə deyil. Dəccəllər çoxdur. Kiçik dəccəllər və böyük həqiqi dəccal.
وذاك القرطبي أن الدجال في اللغة يطلق على 10 وجوه. إمام القرطبي لغة تقيري لذكي دجال أن شيء نسبة أنظر. ولفظة الدجال أصبحت علما على المسيح الأعور كذاب. دجال ديلاندا إنسان زهننا ده الله رسول صلى الله عليه وسلم من شكل دردي هذا الذي دجال كالف الشطر إنسان زهنه هو مشهور دور علما على المسيح الأعور تكز olan مسيح دجال نظر تطور او ديلدك ده. وسمي الدجال دجالا لأنه يغطي الحق بالباطل ودجال دجال adlandırılır çünkü o hakkı batil ile kaçtırır, örtür. أو لأنه يغطي على الناس كفره بكذبه. Ya da ki Deccal ona göre adlandırılmıştı ki o öz küfrünü gizledir. Kimden? İnsanlardan. Hansı yolla? Yalan yolu ile. Allah korusun. Sifet-i Deccal ve hadis-i vardı fi zalik. Deccal'ın keyfiyetleri ve bu hakta gelen hadisler. Keyfiyetler hakkında gelip ki ennehu raculun o kişi heylağıdır. Kişi cinsindendir. Şabun cavandır. Ahmar kırmızıdır. Yani kırmızı derili, yani gençdir. Nedir? Enerjilidir, güçlüdür, sağlamdır. Kasirun alçak boyludur. Ca'dur ra's nedir? Saçları tünç, kara ve sıxdır. Eyni zamanda nedir? Seyrəhcəsinə alnından başlayır. Aridun nahar enli boğazdır. Memsuhul aynil yumna sağ gözü silinib. Bax, Məsih sözdə götürmə səbəblərindən biri budur ki, sanki gözünün üstündən əlinlə silmişsən, göz yoxa çıxıb. Nuru ilə bərabər silinib. Sağ gözü yoxdur dibindən. Wa hadil ayn laysa binati'a. Həmin bu sağ silinmiş göz sol gözünə fərqli olaraq üzə çıxmayıb. Şişman deyil. Köpüb qabağa çıxmır. Aydındır? Sağ gözü belə. Bu tək sağ gözü deyil, bunun sol gözündə də problem var. Ona görə ulemanın sözləri gələcək. Sağ gözü belədirsə, sol gözü də əksinə şişib, qabağa çıxıb və nəyə bənziyir? Üzüm giləsinə bənziyir, qabarmış şəkildə. Deməli, sağ gözü belədirsə, sol gözü də belədir. Və məktubun beynə aynəyi kəfun fəun ra. Və iki gözünün arasında 3 dənə hərif yazılıb. Xuruful müqatta, hərif şəkildə. Kəf, fə, ra. Ya da ki, hərif şəkildə yox, birbaşa söz yazılıb. Kafir. Aydındır. Yəqara'uha kulli muslimin kətibən və qəyər kətib. Kitab bilən, yazı bilən, bilməyən hər bir müsəlman onu oxuya bilir. Allah bakbar. Bu da Allah tam lütfüdür. Onu tanımaq üçün. Və min sifəti ənəhu aqimun la yuladu ləh. Və onun sifətlərindən sonsuzdur. Övladları olmur. Yaxşı. عن ابن عمر رضي الله عنهما أن رسول الله صلى الله عليه وسلم قال بينما أنا نائم أطوف بالبيت. الله رسول صلى الله عليه وسلم ابن عمر حدثنده من يطردم وقررم كي كعبني تافلم. فذكر أنه رأى عيسى بن مريم وحدثته الله رسول صلى الله عليه وسلم مريم أغلو مسيح إيسانو görmesini və eyni zamanda dəccəli görməsi haqqında vəsf edir. Fə idə racunun cəsiyim, dəccəl necədir? Kök, enli bir insandır. Ahmar, qırmızı, dərili. Cədü rəs, saçları, yəni sıx, tünk, qara. Əvarul ayn, gözü kəpti və gözü, bir gözü kör dibindən silinmiş, digər gözü vəsf edəndiyimiz kimi qabağı şəkildə qabağı çıxıb. Ki ənəhu, aynəhu, İnəbətun tafiyə, sanki gözü nədir? Bir üzüm giləsi kimi, yəni qalağa çıxıb digər gözü. Qalu hələd dəccəl əqrabun nəsi bihi şəbihən İbni Qatın. İbni Qatın adında insan ən çox ona oxşayan insanlardan biri olub. Racül minin Xuzə'a, Xuzə'a qəbiləsinə məxsus olan bu insan. İbni Qatındakı onun həqi ismi Abdülüzzə bin Qatın bin Amrul Əl-Xuzə'i. Min bəni Mustalaq bin Xuzə'i. Anası da ki, Hələtun bintə Xuvəylədd. Və neysə ləhu sohbətən və o sahabə deyil. Fəqad hələkə fi cahiliyyə.
cahiliyyədə o həlak olmuşdu, yəni müsəlman kimi ölməmişdi. Fəmə vərədə ənəhu qal nəbi sallallahu aleyhi ve sellem əyədrini şibhəhu halələ əntə muslimun və hu kəfir. Ancaq onun müsəlman olması haqqında gələn rivayətlər isə zəifdir. Demişdi ki, həmin zəif rivayətlər, güya ki, nədir? Bilirsən mi, mən ona necə oxşuyuram? Və Peyğəmbər sallallahu aleyhi ve sellem demişdi ki, xeyr, o kafirdir, sənsə müsəlmansan. Hədisdəki bu ziyadə, o kafirdir, sən müsəlmansan, sabit deyil. Qalan şeylər isə hədis özü sabitdir. Səhih, elhamdülillah, Buxarıdə gəlib, Peyğəmbər sallallahu aleyhi ve sellem şəhabəni tavaf edib, onu yuxuda görməsini, həmin insana oxşanmasını. Həmçinin İbn Umarın hədislərindən birindədir. Zəkər dəccələ beynə zəhranin nəsi fəqal İbn Allah Teala ləyisə bi avar. İbn-i Umar hədisində Allah Resulü s.a.v. deyir ki, Rəbbiniz isə tək göz deyil, ələ və innəl məsihə dəccəl əvar. Məsih dəccəl isə həqiqətən tək gözdür. Onun bir gözü nədir? Sağ gözü dibindən silinib sanki yoxdur. Sol gözü də əksinə, qabağı şəkildə üzüm giləsi kimi şişib qabağı çıxıb. ففي حديث النواس بن سمعان رضي الله عنه قال صلى الله عليه وسلم في وصف الدجال أنه شاب همشنين بو حديث دادا Peygamber صلى الله عليه وسلم onun genç yaşlı olmasını qeyd edir. قطاطون o قطاطdır. قطاط ne demektir? شديد جعودة الشعر yani saçları çok sık, çok kalındır, çok tüttür. عيناه طافئة Yəni, onun bir gözü nədir? Şişib qabağı şəkildə qaba çıxıb. Həmçinin hədis Übədət ibn-i Samiddə Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, İnnə Məsihə Dəccəl racunun qısir. Bu hədislə deyir ki, o alçaq boylu kişidir. Və belə hədislər çoxdur. Həmçinin Əbi Hüreyn hədisində qal Rasulullah sallallahu aleyhi ve selləmə Və əmməl Məsihü dalələ fə innəhu əğvərl ayn əcləl cəbhə Zəlalət Məsihi olan Dəccəl nədir? Tək gözdür və saçları alnından bitməyə başlayır. Şeyrək şəkildə Aridun nəhər enni boğaz fihi dəfə onda dəfə var. Yaxşı, dəfə nə deməkdir? Dəfə məqsud əl-inhina əyri kişidir. Necə əyri kişidir? Ya qoz bildi, ya da ki ayaqları əyridir. Yəni bədən cəhətdən nədir? Anormal bir insana bənziyir. Baxma ki, gəncdir, cavandır, sağlamdır, güclüdür. Buna da ahmar sözü dəlat edir. Yəni, eyni zamanda fiziki, nədir? Naqisliyi var xilqətində. Yəni, kifir bir insandır, gənc olsa da. Fə hədif Hüzeyfə radiyallahu anhu qal qala sallallahu aleyhi ve selləm əd-dəccəl əğvarl aynin yusra difəli şəğ Hüzeyfənin hədisində isə nədir? Onun sol gözü nədir? Əvardır, yəni təkdir. Yaxşı, burada problem var. Bir hədisdə sağ, bir hədisdə sol gözü. Heç bir ziddiyyət yoxdur. Hədis biri Səhih Buxarədə birincisində gedir. Birində onun sağ gözünün olması, digərində sol gözünün, yəni əvar olması haqqında xəbər gəlir. Bunu necə arasını cəmi eləmək olar? Bunun arasını belə cəmi eləmək olar ki, onun iki gözünün ikisi də problemlidir. Hə? Sağ gözü dibindən silinib, sanki məs çəkinib, heç yoxdur, nuru belə gedib. Sol gözü də xəstədir, ağlardır. Sol gözü necədir? Qabarıq şəkildə, sanki üzüm giləsi kimi qabarı çıxır. Aydındır, beləliklə, İmam Müslimin rivayəti ilə Buxari rivayətindəki olan hansı gözün onun anormal olması, beləliklə bu iki hədisdə cəm olunur, ikisi də səhih olur, alhamdülillah. Və fi sifəti aydan mə cə fi hədithi Fatimə bint Qaysin radiyallahu anhə fi qıssəti cəssəsə və fihi qalə Təmim radiyallahu anhum fəntalaqna sirəən həttə dəxəlnə dəyir fə idə fihi əzəmu insanin araynəhu qat. Həmçinin başqa bir hədis gələcək. Hədis Təmim Dərinin hədisində biz mağaraya girdik. Və orada həyatımızda gördüyümüz ən böyük bir məxluqatı insanı gördük. Bu qədər böyük bir insanı görmədik həyatımızda. Burada da necə gəlir? Nədir? Alçaq boylu başqa rivayətdə gəlir. Bu rivayətdə gəlir ki, o nədir? Hündür və zırpıldı yekədir. Yaxşı, burada müşkülə var. Burada ziddiyyətlər var. Bu ziddiyyətləri necə cəm eləmək olar? Bu ziddiyyətləri cəm eləmək çox asandır. O, olduğu kimi... Yəni, böyük və iridir və qiyamət günü o çıxacaq və öz
vəsf olmuş şəklində olacaq. Fi hadis İmran bin Hüseyin radiyallahu anhu qal səmi'tu Rasulallahi sallallahu aleyhi ve sellem yəqul Ma beyne xalqi Adəm ilə qiyamissə'a xalqun əkbar minəd-dəccal. Yaxşı, bu hadis İmran bin Hüseyin hadisidir. Hadisdə Sahih Müslimdə gəlib. Burada da bir ziddiyyət var zahirdə. Hədisdə gəlib ki, Adəmin son övladından Adəmə kimi Dəccaldan daha böyük bir insan övladı olmayıb. Yəni, zırfıdır, çox iridir. Yaxşı. Fəhəmməd Dəccal lə yulədü ləhu fələmmə cəə fi hədith Əbi Səidin Xudri radiyallahu anhu fi qıssəti məa İbn-i Səyyad فقد قال لي أبي سياد أو سعيد ألست سمعت رسول الله صلى الله عليه وسلم يقول إنه لا يولد له قال قلت بلى وبردا ابن سيادن حدثة geleceği bu ابن سياد kimdi ve uzu her deccal hay deccal doğrudan da diridi mi bu saça var mı ve hal kana mevcuden fi zaman nebi sallallahu aleyhi ve sellem ve o Allah Resulü sallallahu aleyhi ve sellemin zamanında var idi mi fakila الجواب عن هذين السؤالين لا بد من معرفة حال ابن سياد. Bu suallara cevap bilmek için mütre teze bir mevzuya girmeliyik. Deccal mevzusunun içinde bir mevzu İbn-i Seyyad. Orada başka bir Deccal da var. Ne bilesiz İbn-i Seyyad kimdir? İbn-i Seyyad Medine ehlinden, diğer rivayetlere göre Ansarlardan, diğer rivayetlere göre Tabi hükmünde olan Müslüman, diğer rivayetlere göre Mürted, Əsli olan nədir? Yahudi balası olan bir kahin, bir dəccal idi. O, dəccallıqda ittiham olunurdu. Və onun haqqında müxtəlif rivayətlər var. Bu rivayətlərin hamısı səhidir və nədir? Zahirdə bir-birlərinə ziddiyyət təşkil eləsə də, indi biz bu rivayətlər hamısını cəm eləyək və görək bu İbn-i Seyyad, bu aranı qaçıştıran kimdir? Ləkə İbn-i Kəsir أنه أسلم وكان ابنه عمار بن السداد التابعي روي عنه الإمام مالك وغيره İbn Kesir deyir ki o ahırda İslam'ı kabul edildi ve onun övladı oldu tabi'in عمار بن سادات ve İmam Malik hemen onun oğlundan da hadise rivayet edip çok gerbedi كان من اليهود المدينة او مدينة يهودلاندي فقيل من انصار dediler ki Medine'deki ansarlardan biri وكان صغيرا عند قدوم النبي صلى الله عليه وسلم الى المدينة فبيغمر صلى الله عليه وسلم Medine'ye gelişinde hemen de küçük yaşlıydı وترجم له الذهبي في كتاب تجريد اسماء الصحابة فقال عبد الله بن صياد اورده ابن شاهين فقال هو ابن الصائد كان ابوه يهوديا فولد عبد الله او فولد عبد الله اعور مخطوطا وهو الذي قيل انه الدجال ثم اسلم فهو تابع له رواية امام الذهبي ابن صياد hakkında مختلف görüşler deyir deyir ki o Abdullah Seyyad oğludur bu Allah'ın kulu Seyyad'ın oğludur. Avradahu İbn-i Şahin'i. İbn-i Şahin ne demekti? Yani İbn-i Şahin, İmam Hafiz Abu Hafs Omar bin Ahmed bin Osman adında Bağdadlı alimdir. Meşhur tefsirçi ve hadis alimi ve tika olan bir alimdir. Onun hakkında ne deyir? Huva İbn-i Said. O hem Seyyad hem de Said oğludur. İbn-i Said. Kâne abuhu Yahudiyen. Atası Yahudi'di. فولد عبد الله أعور مختونا و sünnetlenmiş halde doğulur bu uşak Allah'ın bu kolu ve tek göz olur. Ve huve allazi qila ennehu deccal ve bu kestir ki deccal olmasında ittiham olunur. Sonra İslam sonra İslam'ı kabul etti. Fe huve tabi nedir? Ez-Zehabi o tabidir. Çünkü o Peygamber sallallahu aleyhi ve sellem'in dönemde kafir idi. Peygamber sallallahu aleyhi ve sellem'in dünyasını değişenden sonra İslam'ı gelir, onu aktarması ne olur? Tabi olur. Kaydalar var da, gerek Peygamber sallallahu aleyhi ve sellem'i görende Müslüman olsun ki sahabe sağlasın. Yaxşı. Ve tercüme lehu l-Hafiz ibn Hacer fi isabe ve zekara ma qalehu z-Zehebi thumme qale ve huve ve lehu mara bin Abdullah. Eyni sözlerde İmam Hafiz ibn Hacer deyir. Ve kâne min khiyar muslimin ve deyir ki nedir onun evladı? Xeyli müsəlmanlardan idi. Min ashabi Sa'id ibn Musayyib. Meşhur tabi Sa'id ibn Musayyib'in nədir? Yoldaşlarından, şagirdlərindən olub. Rava anhu Malik və qeyruh. İmam Malik və başqaları
həmin bu dəccallıqda ittiham olunan onların oğlundan çoxlu hədislər rivayet ediblər. Onun oğlu nə idi? Tabi idi və xeyli müsəlman idi. Bunu Hafiz İbn Həcər deyir. Yaxşı, bu dəccalın oğladı belədir. Onda bu dəccal olmur. Burada nə baş verir? Niyə görür bu insan dəccallıqda ittiham olunur? Mövzuya girək. Kən İbn Səyyəd dəccalən. İbn Səyyəd dəccal idi. Yaxşı, bu hansı dəccaldır, o hansı dəccaldır? Bəzi alimlərin rəyinə görə bu dəccac ilə, dəccallarda onlar bir dəccaldır. Niyə görə dəccal ittiham olur? وَكَانِ تَكَهَّنُ أَحْيَانًا فَيَسْتُقُ اَكْدِبْ Çünki kahinliklə, falçılıqla, cindarlıqla məşğul idi və gah yalan çıxırdı, gah doğru çıxırdı onun dedikləri. فَنْتَشَارَ خَبَرُهُ بَيْنَ النَّاسِ Onun şayəsi, dəccal olmaq şayəsi insanlar arasında yayılır. وَشَاعَ أَنَّهُ الدَّجَّالِ Və artıq insanlar onun dəccal olmasını şübhələnirlər. Kəməsi ətiyi fiyidik, imtihani nəbi sallallahu aleyhi ve sellem necə ki, Peyqəmbər sallallahu aleyhi ve sellemin onunla etdiyi söhbətlər və sınaqlardakı gələn rivayətlərdə bu aydın olacaq. Peyqəmbər sallallahu aleyhi ve sellem onu sınağa çəkib. Bu necə baş verib? Arada nəbi sallallahu aleyhi ve sellem ən yattali alə əmrihi. Peyqəmbər sallallahu aleyhi ve sellem onun kim olmasını üzə çıxartmaq üçün gizlincə onu izləyərdi. Ağacın arxasından. Təfil hədis İbn Umar radiyallahu anhümə nə deyir İmri Umar və hədisində? Ənə Umar intalaqa ma'a nəbi sallallahu aleyhi ve sellem fi rahtin qibələ İbn Səyyad. İbn Umar və bir dəstə insan Peyqəmbər sallallahu aleyhi ve sellemlə bərabər İbn Səyyada tələf yönəlirlər. Hətta vəcəduhu yəl'ab ma'asibyan və İbn Səyyadı körpə uşaqlarla oynamasını görürlər. Harada oynuyorlar? Ut'un deyilən bir yerdə. Ut'un nə deməkdir? Qala kimi hündür bir tikilinin yanında. وَقَدْ قَارَ بِسَيَّادَ الْحُلُمْ فَلَمْ يَشْعُرْ حَتَّى ضَرَبَ النَّبِيُّ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ بِيَدِهِ Və onu mürgü basır və hiss eləmir ki, yuxuya gedir və Allah Rasulü sallallahu aleyhi ve sellem əli ilə onu vurur, yəni oyadır. ثُمَّ قَالَ اِبْنِ سَيَّادِ Və ona deyir, İbn-i Seyyad'a deyir, اَتَشْهَدُ أَنِّي رَسُولُ اللّٰهِ Şəhadət edirsən mi, ey İbn-i Seyyad? Mən Allahın Rasuluyam, deyə Peyqəmbər sallallahu aleyhi ve sellem ondan soruşur. فَنَظَرَ اِلَيْهِ İbn-i Seyyad İbn-i Seyyad, Peyqəmbər sallallahu aleyhi ve sellem baxıb, deyir, اَشْهَدُ أَنَّكَ رَسُولَ الْاُمِّيِّينَ Şəhadət edirəm ki, sən ümmiyyilərin peyqəmbərisən, yəni yazı pozu bilməyən avamların peyqəmbərisən. Fəqal ibn-i Seyyad, din-nəbi sallallahu aleyhi ve sellem, اَتَشْهَدُ أَنِّي رَسُولُ اللّٰهِ Ey Muhammed, şəhadət edirsən mi, mən Allahın Rasuluyam? Peyqəmbər sallallahu aleyhi ve sellem deyir ki, اَوْذُ بِاللّٰهِ Allah'a fənaha baram, اَمَنْتُ بِاللّٰهِ وَبِرُسُلِهِ Allah'a və onun peyğəmbərlərinə iman etdim. Və qala, nə tara, nə görürsən, Səyyad? Səyyad oğlu dedi ki, yətini sadiqan və kəzib, doğru və yalan olan deyanıma gələcək. Fəqal nəbi sallallahu aleyhi ve sellem, xalat aleykəl əmr, qaçışdırırsan Səyyad oğlu. Sonra dedi ki ona Allah'ın Resulü, inni xabbətürəkə xəbiyən, sən üçün sinəmdə nəsə gizlətmişəm, tap görüm nədir o. Fəqal ibn-i Seyyad, İbn-i Seyyad dedi ki, Ədduh, Peyqəmbər sallallahu aleyhi ve sellem bunu işləndə, İxsə, alçal, Allah sənə qədir qiymət verməsin, deyə ona belə bir şəkildə dua edir. Fəqalə Umar radiyallahu anhu, Dəni ya Rasulallah, adribu uniqa. Umar bin Xattab dedi ki, ey Allahın Rasulü, izin verin, onun boynunu vurum. Peyqəmbər sallallahu aleyhi ve sellem dedi ki, İn yəkunuhu fələn tısallat aleyh. Əgər o dəccaldırsa, sən ona heç bir zaman hakim ola bilməzsən. Yəni, onu öldürə bilməzsən. Çünki dəccal başqa adam öldürəcək, birisi onu rivayətdə gələcək. Və illəm yəkunuhu, fələ xeyrə ləkə fi qatlih. Əgər bu İbn-i Seyyad dəccal deyilsə, o zaman onu öldürməkdə sənə xeyr yoxdur. Bu hədis İmam Buxarın hədisidir. Və fədi və rivayə ənə Nəbi s.ə.v. qal, mə tara, qal, ara, arşan aləlmə. Başqa rivayətdə, nə görürsən ey Seyyad oğlu? Seyyad oğlu dedi. Suyun üzərində arş görürəm. Peyğəmbər sallallahu aleyhi ve sellem ona Tara arşil iblis. Sən iblisin arşını görürsən. Dənizin üzərində. Və nə tara? Sonra nə görürsən? Dedi ki, ara sadiqeyni və kəzibən. Dedi, iki doğru olan və bir yalancı görürəm. Və yaxud iki yalancı bir doğru görürəm. Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki,
Lübbisə aleyh. Ah, qaçışdırıb. O, qaçışdırıb. Bu hədis İmam Müslimin hədisidir. İbn-i Omar'ın başqa rivayətində Allah Resulü sallallahu aleyhi ve sellemlə bərabər, həmçinin Kəb ilə bərabər, Ubey ibn-i Kəb ilə bərabər, Peyğəmbər sallallahu aleyhi ve sellemlə bərabər biz bu Dəccallıqda ittiham olunan İbn-i Səyyadı güdürdük. Xalfə cüzün nəxəl, xurma ağacının arxasından və onun anası İbn-i Səyyadın, həmin bu Dəccalın anası görür və deyir ki, sağ, sağ, Məhəmməd xəbər verir. Saf da İbn-i Səyyadın adıdır. Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, mani olmasaydı hər şey aydın olardı. Həmin bu saf neyir İbn-i Səyyad, Dəccalıqda ittiham olunan? Həmin anda uzanmışdı və kahinlik edirdi, nəsə zırıldayırdı, nəsə danışırdı dinin altından, nəsə cindanlıq edirdi. Və onun anası məsələyə aydınlıq gətirmək üçün mani olur. Yaxşı, Peyğəmbər sallallahu aleyhi ve sellemin sinəsində gizlətdiyi, o gizlətdiyi şey nədir? Duxan surəsi nazil olmuşdu və bu ayəti sinəsində saxlamışdı ki, görəsən bu doğrudan da kahindir, cindardırsa onda biləcək. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bu ayəti sinəsində gizlətmişdi. Fərtəqib yevmə təəti səmə ubidu xani mubin. Boş ver onları, bırax. Ta o günə ki, göydən bir tüstü inəcək onların üzərinə. O, onları əhatə edən açıq bir əzabdır. Fə cinlər məlumatı həmişə naqis götürürlər, kəsirlər. Ona görə o, Ədduxan surəsi olmasını bilmədi. Və cinlərin ona verdiyi naqis, yarımçıq kəsik məlumatlar Ədduh, Ədduh deyə cavab verdi. Aydındır. Yaxşı, İmam Cabir nə deyir? Fəqəd İbn-i Səyyad yevməl harra. İbn-i Səyyad ölməyib. Harra döyüşündə yuxa çıxıb. Ona görə nədir? Onun dəccal olmasında şübhələr var. Başqa məsələdə kənə mütəvəqqifən fi əmr İbn-i Səyyad lənəhu ləm yuhə iləyhi ənəhu dəccal. Peyğəmbər sallallahu aleyhi ve sellem İbn-i Səyyadın dəccal olub olmasına öz şübhələnirdi. Çünki İbn-i Səyyadın dəccal olub olması haqqında ona heç bir vəhi gəlmədi. Həmçin Ömr bin Xattab Peyğəmbər sallallahu aleyhi ve sellemin məclisində and içərdi ki, and olsun Allaha ki, dəccal İbn-i Səyyaddır və Peyğəmbər sallallahu aleyhi ve sellem ona inkar eləməzdi. Həmçinin bəzi sahabələr bu şeyi təkrarlayardı və heç kim onlara inkar eləməzdi. Peyğəmbər sallallahu aleyhi ve sellem onların andına müxalif olmadı. Van Zeyd ibn-i Vahib qal Əbu Zər radiyallahu anhu lən əhləfə 10 mərratin ən ibn-i Said huvə dəccal əhəbbu iləyi min ən əhləfə mərratan vahid ənəhu ləysi bihi. Zeyd ibn-i Vahibdən Əbu Zər hədisində Əbu Zər deyir ki, 10 dəfə and içmək mənim üçün əzizdir ki, İbn-i Səyyad dəccaldır. Nəinki bir dəfə and içmək ki, o dəccal deyil. Yəni, bu göstərir ki, bu sahabə onun dəccal olmasında, nədir, qətiyyətlidir. Və annafi qal, ləqi İbn-i Umar, İbn-i Said fi bağlı turiqil mədinə. İmam Nafi rivayət edir ki, İbn-i Umar, Saidi həmin bu uşağı Mədinənin bəzi küçələrində görür. Fəqaləhu qavlən ərdabahu və ona nəsə söz deyir və o sözdən o qəzəblənir. Sonra da evə qaydanda həyat yoldaşı ona deyir ki, nə olub sənə? Məhər eşitmədin ki, Allah Rasulü sallallahu aleyhi ve sellem onun haqqında demişdi ki, İnnəmə yəxrucu min qadabətin yəğdibuha, o çıxacaq və onu çox şey qəzəbləndirəcək. Yəni, bir çox sifətlər qulasa, İbn-i Səyyadda dəccəlin sifətlərini, keyfiyyətlərini xatırladırdı. Ən təəccüblüsü olan odur ki, günlərin bir günü bu gənc uşaq, sahabə onu gözünün bir tərəfini şişmiş, qabarmış, üzüm giləsi kimi qabar çıxmasını görür. İbn-i Səyyad, sənin gözün ha vaxtdan beri oldu soruşanda, deyir, Allah'ın da olsun ki, bilmirəm. Onu, o, nə deyir ona sahabə, onu nə deyir? Yalan danışırsan, Allah'ın düşməni. Gözün belə olub, və sənin xəbərin yoxdur və bu şeylər hamısı şübhəli daha da artırırdı. Ən şübhəli olan odur ki, o İslam'a girdi və sonra da İslamdan çıxdı və sonra da döyüşlərin birində yoxa çıxdı və cəsədini heç kim görməyib. Onun cəsədini gördüb, üzünü açdı və cənazəsini qıldı, hədisləri də zəifdir, etibarsızdır. Əbi Səidin Xudrin çox məşhur bir maraqlı hekayəsi var bu məsələdə. Bu hədisdə nə baş verir? Əbi Səid Məxudri günlərin bir günü, deməli, sahabələrlə bərabər, aralarında onda artıq İslam'a gəlmişdi. İbn-i Səyyad, dəccallıqda ittiham olunan bu insan.
Deməli, Mədinədən çıxıb sahabələr İbn-i Səyyədlə bərabər Məkkə istiqamətinə yönəldilər. Hara? Ümrə ziyarət. Vabi Səyyid ibn-i Xudri istidir təsəvvürün, oturub ağacın yanında və orada ağaclar var və İbn-i Səyyəd öz əşyalarını gətirib onun əşyalarını yanına qoyur və Əbi Səyyid ibn-i Xudri onu görən gözü yox idi, sevmirdi onu. Fikirləşdi və dedi ki, onsuz da istidir əşyaları, nə olardı, aparıb o əşyaları başqa ağacın altına qoyardın. Sonra İbn-i Səyyəd gedib, neynir, süt sağır. Heyvandan süt sağır. Və bir kasada gətirib ona verir. Əbu Səid el-Xudri, Allah ondan razı olsun, içində deyir ki, bu deyəsən bunu mənə verəcək içməyə, heç istəmirəm onun əlindən içim. Və ona təklif olanda deyir ki, hava istidir, süt də istidir, isti havada mənə isti süt versən, istəmirəm içməyə. Və deyir, məqsədim o idi ki, tək onun əlindən içməyim. Sevmirdi həmin insanı. Çünki həmin insanın dəccal olmasına inanırdı. O zaman İbn-i Səyyad oturub onunla söhbət edir. Deyir ki, ey Əbi Səid Əl-Xudri, məyər Allah Peyğəmbərin sahabələri deyilsizmi? Məyər Allah Peyğəmbərin hədisini ən gözəl bilənlərsiz deyilsizmi? O qədər mənə əziyyət verir bu sözlər, az qalmışdı özümü ağacdan asım, intihar eləyim. Məyər Allah Rasulü sallallahu aleyhi ve sellem dəccal haqqında o kafirdir demirmi? Bəli. Mən sən müsəlmanam. Məyər deməmişdi ki, Allah Rasulü sallallahu aleyhi ve sellem o Mədinə və Məkkəyə daxil olmayacaq. Mən sən Mədinədə doğulmuşam. İndi də Məkkəyə ümrəyə gedirəm. Məyər Allah Rasulü sallallahu aleyhi ve sellem deməmişdi ki, o aqimdir, övladları olmur. Mən isə uşaqlarımı Mədinədə buraxıb gəlmişəm. Və bu şeylər Əbi Səid Xudrinin şəkləri şübhələrini yavaş-yavaş aparmağa başlayır. Ancaq sonra İbn-i Səyyad yenidə qatışdırmağa başlayır. Yenidə dəccallıq edir. Və bu sözləri deyəndən sonra Əbi Səid Xudriyə baxıb deyir ki, ancaq mən bilirəm dəccal hardadır və kimin övladıdır və bu saat hardadır. Əbi Səid Xudriyə təzədən şübhələr meydana gəlir. Sonra ona deyir ki, sən həmin dəccal olmağın sənə ərz olsa, etiraz edərdin, xeyr, razı olardım, əgər dəccal mən olmağım mənə elan olunsaydı. Bu Əbi Səid Xudridə şübhəni laf artırır. Ən çox şübhəni artan şey odur ki, saf İbn-i Səyyad olan həmin bu dəccalatı ittiham olan insan uşaqları ölür və yenə də sonsuz qalır, uşaqsız qalır və ölmür. Nədir? Harra döyüşündə yuxa çıxır. Və şübhəli artan ən qorxu şeylərdən biri, Mədinənin küçələrində gündən bir gün onun gözünü silinmiş, şişmiş və bu şeylər hamısı nəyir? İbn-i Səyyadın dəccal olub-olmamasının şübhəsini artırır. Yaxşı, İbn-i Səyyad dəccaldir, dəccal deyil, bu ulema arasında çox böyük ixtilafdır. Ancaq həqiqətdə orada başqa bir dəccal var. İndi mövzu isə onun haqqında olacaq. O, Təmim-i Dərinin hədisində olan dəccaldır. Bu hədis İmam Müslimin hədisidir. Amir bin Şurayxili Şəbiyə nisbət olunur və bu hədis belə olur ki, günlərin bir günü Fatimə Qeysin qızı Uxtəbəhhaq da haqq elən bir ravinin bacısı və kənd mühacirat əvvəl və o ilk mühacir qadınlardan biriydi. Günlərin bir günü ondan soruşurlar ki, elə bir hədis danış Allah Rasulü sallallahu aleyhi ve selləmdən ki, ilk dəfə onu eşidək və Ummu Məktumun hədisini danışır. Nədir? Səmiət nidəəl münədi, münədi ar-Rasulullah sallallahu aleyhi ve selləm, münədi as-salatul cəmiə. Bir nə idi? Günorta çağı idi və birdən müəzzinin salatul cəmiə deyilən bir əzanını eşitdik. Fəxarəc ilə məscid və məscidə gəldik və namaz qıldıq Allah Rasulü sallallahu aleyhi ve sellemlə bərabər və mən deyir, qadınların safındaydım, səfindəydim və o səf ki, kişilərin kürəkləri arxasına düşürdü. Allah Rasulü sallallahu aleyhi ve sellem namazını bitirəndən sonra minbərə eləşdi və o gülür. Fəqalə, cəyəlcəmi kulli insəlin musallə, hər kəs öz namazgahında qalsın, yəni buradan çıxmasın məsciddən. Thümmə qal, ətədrunə limə cəmətukum, eş bilirsiniz sizi bura niyə cəm etmişəm deyə Allah Rasulü sallallahu aleyhi ve sellem sahabələrdən soruşur. Dedilər, Allah və Rasulü bilər. Allah Resulü sallallahu aleyhi ve sellem dedi ki, İnni vallahi mə cəmətukum li rəğbətin və lə li rəhbətin və ləkin cəmətukum li ənnə təmim əddəri kəni rəcrə nəsraniyyən fəcəə fəbəyə və əsləm. Bir mən sizə bura nə sizi qorxutmaq üçün, nə də sizi rəhbərləntmək üçün çağırmamışam. Çağırmışam ona görə ki,
Təmim Dəri nasrani bir kişidir. Yəni, xristiyan bir kişidir və indicə gəlib İslamını ərz etdi və əlhamdülillah müsəlman oldu. Və mənə bir hədis danışdı, sizə danışdığım hədisin ta mislidir. Təccal görüb, necə olmuşdu? Onlar gəmiyə mindilər və dənizə çıxdılar. 30 kişi ilə bərabər və sonra dalğalar onları bir ay çırpdı dənizdə və axırda onları sahilə, bir adanın sahilinə gətirib çıxartdı. Və onlar gəminin kiçik lotka dilləri həmin o mininə minib sahilə tərəfə yaxınlaşdılar və birdən qəribə bir heyvan ilə, məxluq ilə rastlaşırlar. Dəbbətun əlhəbə kəsrəti şəar lə yudra qubuləhu min duburih. Elə bir heyvanla rastlaşırlar ki, bütün bədəni tükdür, qara tük. O qədər tük çoxdur ki, onda üzü ilə arxası seçilmir. Dedilər ki, vay ilək, vay olsun, nəsən sən, kimsən? Dedi ki, mən cəssasayam, ancaq dalınca gəlin, ey insanlar. Və onunla bərabər biz Əddeyrə deyilən bir yerə gəldik. Əddeyr, mağara və yaxud da ki, qayadan olmuş kilsəyə bənzəyən bir məbəd, ya da ki, hündür bir dağın içində olmuş tikili. فَإِنَّهُ إِلَى خَبَرُكُمْ بِالْأَشْفَاءِ قَالَ لَمَّا سَمِعَتْ لَنَا رِجَالًا فَرِقْنَا مِنْهَا أَنَّهُ تَكُونُ شَيْطَانًا. Biz qorxduq ki, bu heyvan şeytandır kadın cinsində və biz ondan uzaqlaşdıq. Ondan uzaqlaşıb tamam başqa bir şeyə gəlib rastlaşdıq. Və birdən nədir? İçəri daxil olanda həyatımızda gördüyümüz ən iri bir insanla rastlaşırıq. Zəncirlənmiş halında onun zəncirləri boynundan və dirsəklərindən keçərəkdən bağlanmış şəkildə insan divara çərbaxa çəkilmişdi. Vay ilək, mən əntə, av mə əntə, dedilər, vay olsun, nəsən sən? Dedi ki, siz xəbər ilə gəlmişsiniz, kimsiz siz? Dedilər, biz ərəblərdən olan xaçpərəstlərik. Gəmiyə mindik və dalğalar bizi bir ay oynatdı və axırda sənin bu adanın sahilinə çırpdı. Sahilə yaxınlaşanda da qəribə bir heyvan bizi qarşıladı. Qorxduq ki, o şeytandır, qadın cinsindən olan. Bədəni bütün tüklə örtüldü. O qədər tük var ki, onun üzərində üzü ilə arxası heç seçilmir. Soruşanda kimsən dedi, cəssasayam, tanışdırmayın, ardımca gəlin. Sonra da məni, ya bizi sənin yanına gətirdilər. Deməli, içərdə olan Dəccaldır. Dəccalul Akbar, həqiqi, xatırladılan və ondan çəkinməsi vacib olan, fitrəsindən Allaha sığınası olan ən böyük Dəccaldır. Ondan qaçdıq və sənin yanına gəldik. Hansı xəbər bizdən istəyirsən? Dəccal onlardan soruşdu. Mənə Beysan xurmaları haqqında xəbər verin. Beysan, Yordaniya tərəfidir, Şam ölkələridir. Orada güclü xurma bostanları var. Qulnə, ən əyyi şəniyə təstəxdir? Dedi ki, nə haqda soruşursan, onun nəyi səni maraqlandırır? Qal əsəlikum ən nəxilihə, o bostanın xurma ağacları haqqında sizdən xəbər istəyirəm. Həl üsmir, bar verirmi? Dedik, bəli, bar verir. Dedi, az qalıb ki, o heç bar verməsin. Sonra Dəccal, mənə Tabariyyə gölü haqqında xəbər verin. Dedi ki, o göldə səni maraqlandıran nədir? Dedi, o gölün suyu hələndə var. Dedi, bəli, suyu var və çoxdur. Dedi ki, az qalıb ki, onun suyu qursun. Sonra dedi ki, Zəğr quyusu haqqında mənə xəbər verin. Dedi ki, Zəğr quyusunda səni maraqlandıran nədir? Dedi ki, suyu varmı? Dedi ki, bəli, suyu var və insanlar ondan faydalanır. Dedi ki, az qalıb onun suyu dibindən kəsilsin. Və biz şübhələnə-şübhələnə gedirdik. Bu insan bu xəbərləri hardan bilir və niyə görə bu şeylər qutarmalıdır? Məna ilə çıxır ki, bu dəccaldır və o gələndə bu şeylər hamısı qutaracaq. Qalu qad xaracə min Məkkətə və nəzələ Yəsrib. Sonra ərəblərə göndərilən peyğəmbər haqqında xəbər verin deyəndə, dedik ki, o Məkkədən çıxıb Yəsrib şəhərinə gəlib, yəni Mədinəyə gəlib. Dedik ki, ərəblər ona itaat elədilərmi? Bəli, onunla vuruşdular mı? Dedik ki, bəli, ərəblər onunla vuruşdular. Ona itaat edən ərəblər oldu mu? Dedik, bəli, bəzi ərəblər ona itaat etdilər.
Bu zaman Dəccal çox qəzəblənir və mağaranı silkələməyə başlayır. Və deyir ki, قال أما إن ذاك خير لهم إتايت إليان ألبلر جلنديسة أولار أعطي خيرة باربلر أولار خير شندلر إل سيدلر وإني مخبركم عني إني أنا المسيح فمن أزم حقا نسي خبر برجام مسيح أولان نس منم وإني أوشك أن يؤذن لي فأزغل كي منم شمغم شن إسم برلسين لمن شخم في الخروج فأخرج فأسير في الأرض فلا أدعى قرية إلا هبطتها في 40 ليلة فأزقل بمن إذن برسن شخش حقند لمن شخم بير üzerində sürətlə hərəkət edeyim 40 gün müddətində gezmediğim hiçbir kent kalmayacak hamısına baş çekeceğim hamısının içine gireceğim كلما أردت أن أدخل واحدة أو واحدا منها İstəqbələni mələkun biyedihi seyf və hər dəfə Məkkə mədinə girmək istəyəndə girməyimə mani olacaq. Hər dəfə içəri girmək istəyəndə məni əllərində qılınc olan mələklər qarşılayacaq və məni Məkkə mədinə girməyə qadağan edəcəklər. Yəni, buradakı faydalardan biri Dəccal Məkkə mədinə girə bilməyəcək. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem əlini minbərinə vurub, bu Taybədir, bu Taybədir, bu Taybədir, yəni Mədinənin adlarından biri. Təmiz, pak, gözəl olan şəhər budur. Məhər mən sizə deməmişdim Dəccəl haqqında və Təmimin hədisi mənim çox xoşuma gəldi. Mənim danışdığımın mislini danışmadımı? Sahabələr, bəli, ey Allahın Rasulü. Elə isə, deməli bu, Peyğəmbər sallallahu aleyhi səlləmin başqasından rivayət elədiyi ilk hədisdir. Siz bilirsiniz ki, sahabələr Peyğəmbər sallallahu aleyhi səlləmin rivayət edir hədisləri. Bu yeganə hədisdir ki, Peyğəmbər sallallahu aleyhi səlləmin bu hədisi sahabədən rivayət edir. Bu sahabə də Dəccalı gözünə görmüş, Nasrani, sonra da İslam'a gəlmiş və müsəlman olmuş Təmim-i Dəridir. Və onunla bərabər 30 kişi bu hadisənin gözü ilə şahidi olmuşdular. Bu hədis müxtəlif yollarla, turuqlarla gəlmişdir. Rivayətlər hamısı, əlhamdülillah, səhihdir. Çoxsu da İmam Buxari və Müslümin rivayətləridir. Fatimə binti Qeysin rivayətindən həmçinin Ümmü Məktubun hədisi. Yaxşı, Aqvalü Üləmə fi İbn-i Səyyad. İbn-i Seyyad'ın Dəccəl olub-olmaması haqqında ulemanın görüşləri. Xatırladıram ki, ulemalar arasında çox şiddətli ixtilaf var. İbn-i Seyyad'dır mı Dəccəl, yoxsa kimsə başqası? Ona görə, Əbu Abdullah Əl-Qurtubi rahiməhullah buyurur. As-Sahih, Əbn-i Seyyad və Dəccəl. Səhih olan odur ki, İbn-i Seyyad Dəccəl məhz özüdür. Bidələrəti mə təqomu və mə yəbəudu ən yəkuna bil-cəzirəti fi zəlikir vaqt ayqunu beyni azhuru sahabəti fi vaqtin axar. O ki qaldı, Təmim-i Dərinin hədisi ilə İbn-i Seyyadın sahabələr arasında olmasına heç bir təəccüblük yoxdur. Çünki bu Dəccəlin sifətlərindəndir. O, 40 gün müddətində bütün yer üzərinə sürtəcək, gəzəcək. Burada qəribə heç bir şey ola bilməz. Eyni zamanda o mağaradadır, qandallanmış halda və eyni zamanda o sahabələrin arasındadır Mədinədə. O ki qaldı, Mədinə Məkkəyə girə bilməz. Ona da necə izahat verir İmam-ı Qurtubi rahiməhullah? O, Mədinə Məkkəyə dəccallığı elan olandan sonra girə bilməyəcək. O ki qaldı, onun övladları yoxdur. İmam-ı Qurtubi deyir ki, həqiqətən onun övladları öləcək və ondan sonra bir də onun övladı olmayacaq və onun uşaqları olmayacaq, sonsuz olacaq. Bu belə də oldu. İbn-i Seyyad müsəlmandır. Qurtubi deyir ki, bizdə hədislər var ki, o mürtəd oldu, İslamdan çıxdı. Yaxşı hədislər də gəlir ki, dəccal doğulmayacaq. İmam-ı Qurtubi deyir ki, İbn-i Seyyad'ın Dəccal olmasına şübhə eləmirəm. Çünki İbn-i Seyyad ölmədi. O, Harra döyüşündə yoxa çıxdı. Sonra da onu görüblər və o sonradan peyda olacaq və o gənc yaşındaydı. Amma İmam Nəvavi tamam başqa görüşdədir. Qalə üləmə və qıssatu müşkilətun və əmruhu mütəşəbihətun. İmam Nəvavi deyir ki, alimlərimiz deyir ki, onun hekayəsi başdan ayağa problemdir. Və onun işi çox bənzir Dəccal işinə. أنه أهله هو المسيح الدجال مشهور أم غيره حقيقي مشهورا دجال ابن سيد özüdür yoksa başkası ولا شك في أنه دجال من الدجاجلة شك edemediğimiz bir tane şey var ki ابن سيد دجاللardan olan bir دجالdır yani o kişi دجالdır حقيقي دجال değil İmam Nevevi'nin görüşüne göre قال العلماء والظاهر لحديث النبي صلى الله عليه وسلم لم يوحى إليه بأنه المسيح الدجال ulamalar diyor ki bizə müşkilə, problemi gətirən məsələ odur ki, İbn-i Seyyadın Dəccal olmaması haqqında vəhi gəlmirdi.
Ve bu şüphemizi ve şekimizi artırmıştı. Ve innemâ uhiye ileyhi bi sıfâti deccal. Ancak Allah Resulü sallallahu aleyhi ve sellem'e deccalın sıfatları hakkında haber vermişti. Ve kâne fî ibn-i seyyâd karâinu muhtemelâ. İbn-i seyyâd'da da bu keyfette ve sıfatlar cem olmuştu. Ve onda çoklu yakınlık okşarlıklar vardı. فَلِذَٰلِكَ كَانَ النَّبِي صَلَّى اللّٰهُ عَلَيْهُ سَلَّمَ لَا يَقَطَعُوا بِأَنَّهُ الدَّجَّالُ وَلَا غَيْرُهُ. Ona göre Allah Resulü sallallahu aleyhi ve sellem ne getiyetliydi onun deccal olmasında ne de olmamasında. وَلِهَذَا قَالَ لِلْعُمَرَ رَضِيَ اللّٰهُ عَنْهُ اِنْ يَكُنْ هُوَ فَلَنْ تَسْتَطِيعَ قَتْلَهُ. Ona göre Ömer Hattab oğluna ne diyor? Eğer İbn-i Seyyad deccal öldürürse sen onu öldürebilmezsen o zaman. Yine de müşküle, problem çıkardan şeylerden de biri, Peygamber sallallahu aleyhi ve sellem'i deccalı, yani İbn-i Seyyad'ı sınava çektiği zaman, onun dediği gelbe sözlerdir. Ne görürsen diyende, demişti ki, sadik ve yalancı, veya yalancı bir sadık gören. Bu şeyler, okşa şeylerdir ki, bu cüla rivayetler, onun deccal olmamasının şeklini daha da artırır. Yine de İmam Nevavi'nin değerini gayetirik, deccal olmaması hakkında onun düşünür. Çünkü o hac dilemişti, cihat dilemişti ve elediği günahlar ve pis emellerden de boyun kaşırmış ve onları terk elemişti. Ve bu şeyler onun deccal olmamasına getirip ispat edilir. İmam Şevkani Rahimahullah buyurur ki, İhtilafın nasu fi emri İbn-i Seyyar ihtilafın şedide. İnsanlar İbn-i Seyyad'ın deccal olup olmamasında şiddetli ihtilafa maruz kalmışlar. Ve onları bu müşküle çok narahat edildi. Vazahel hadithin nezkura emin Nebi sallallahu aleyhi ve sellem kâne mütereddiden. Hadislerin zahirine baksak görür ki Allah Resulü sallallahu aleyhi ve sellem bile ne diye? Tereddüt içindeydi. Deccaldı mı yoksa yok. Fakat ucibe an tereddüdü minhu sallallahu aleyhi ve sellem bir cevabeyni. El evvel ennehu teraddede qabl en yuallimahu allahu bi ennehu ve deccal. Felemme alimahu lem yunkir ala Umar halefahum. Peygamber sallallahu aleyhi ve sellemin tereddüdünü iki cevap ile anlattık ola. Allah Resulü sallallahu aleyhi ve selleme onun deccal olması öğretilmeyince Umar bin Hattab'a ve başka sahabelere onun deccal olmasına and içmesine inildi, inkarlamırdı. Ha vakit ki öğretildi ki orada başka bir deccal var, nedir? Mesele aydınlık getirildi. İkinci kavl nedir? Rey görüş nedir? Ennel Arab kad tuhricul kelame mahraca şek ve illem yekun fi haberi şek. Dil ki, ikinci cevap da odur ki bu Arap dilinin üslubudur. Arapler tereddüt zamanı cümleni şek formasında kursalar da o demektir ki o haberde şek şüphe var. وَمِمَا يَدُلُ عَلَى أَنَّهُ الدَّجَّالُ مَا أَخْرَجَهُ عَبْدُ الرَّزَّاقِ بِإِسْنَادِ الصَّحِيحِ عَنِ ابْنِ عُمَرَ قَالَ لَقِيتُ ابْنَ صَيَّادٍ يَوْمًا وَمَعَهُ رَجُلٌ مِنَ الْيَهُودِ فَإِذَا عَيْنُهُ قَدْ طَفَتْ وَهِيَ خَارِجَةٌ مِثْلَ عَيْنِ الْحِمَارِ فَلَمَّا رَأَيْتُهَا قُلْتُ أَنْشُدُكَ لِلَّهِ يَا ابْنَ صَيَّادٍ مَتَى طَفَتْ عَيْنُكَ قَالَ لَا أَدْرِي وَالرَّحْمَنُ قلت كذبت وهي في رأسي قال فمسحها ونخرا ثلاثا. Onun deccal olması şüphelerini artıran rivayetlerden de biri Abdurrazzak'ın rivayetidir ki isnadı sahih olan bu hadiste İbni Umar. Günlerin bir günü Seyyad'ı Medine küçelerinin birinde gördüm ve onunla beraber Yahudiler var idi. Ve birden gözü şişmiş, üzüm gilesi kimi kabağa çıkmıştı. Sanki eşek gözüne benziyordu. Dedim ki Allah'a yemin ederim, Seyyad oğlu, bu havak sende meydana geldi. Dedi ki, Rahman'a and olsun ki haberim yoktu. Kultu, kedepte, vahiyye fi ra'sik. Dedim ki, yalan danışırsan, sifetinde olan gözünden haberin yoktu. Kale fe mesahaha ve nehran felata. Ve deyir ki, İbn-i Umar gördüm ki, eliyle gözünü üç defa messeledi. Sürttü. Fakat sebeqa zikru nehve hâzihil kıssâ min rivayeti İmam-ül Muslim. Ve dil buna okşar kıssalar İmam-ül Muslim'in rivayetinde de gelip. Kitabın sahibi deyir ki diyesin İmam Şevkani de İbn-i Seyyad'ın deccal olması etikadında olanlardan da. Yaşı İmam Beyhaki ne deyir? Fî siyâk-ül kelâm an hadîs-i temîm fîh ennel deccal akbar allazî yehrucu fî ahir zaman gayr İbn-i Seyyad. Ve kâni İbn-i Seyyad ahadet deccalîn el-kezzâbîn allazîn akbara بخروجهم وقد خرج أكثرهم. Yaxşı, İmam Beyhaqi elhamdülillah axır ki ortaq bir nöqtə tapır. Deyir ki, şübhəsiz ki İbn Seyyad dəccallardan olan bir dəccaldır. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm başqa hədisində
qiyamət qopmaz, yalancı peyğəmbərlər, dəccallar çıxmayacaq. Və o doğrudan da yalancı peyğəmbərlərdən, dəccallardan biridir. Təmim-i Dərn hədisində cəmləyəndə həqiqi dəccal, böyük dəccal olan, həmin o mağarada, adada olan dəccaldır. O ki, qaldı İbn-i Seyyadın dəccal olmasına zəmanət verənlər, and içənlər, Təmim-i Dərn hədisini bilməyənlər ehtimalındadırlar. Yaxşı, sahabələrin and içməsi və Peyğəmbər sallallahu əleyhi və səlləmin susması o deməkdir ki, Təmim-i Dərn hədisi axırda gecikmiş hədislərdəndir ki, onlar bu hədis onlara çatmamışdan qabaq and içirdilər, tərəddüd içində idilər, şəkk edirdilər və Peyğəmbər sallallahu əleyhi və səlləm onları inkarlamırdı. Ha vaxt ki, Təmim-i Dəri meydana gəlir və bu hədisi danışır, artıq nədir? Hər şey öz yerini tutur. Yaxşı, Sahib-ül Fəth İbn-i Həcər nə deyir? Abdurrahman bin Həssən bin Arfadan çox qəribə bir hekayə, bir qıssa, bir əsər rivayət edir. İsfahan tarixinə baxanda, Əsfahan deyilərək ona, İsfahan tarixinə baxanda, İsfahan açılışına baxanda gördük ki, nədir? Orada yahudlər var, lüflərə çalırlar, oynayırlar, sevinirlər və deyirlər ki, padişahımızı tapdıq, ərəbləri biz bunun ilə necək? Qalib gələcək. Və deyir, heyrandan, yenə deyim, qalxdım tavanın üzərinə və gecə orada yatdım ki, səhər görün bu yahudilərin padişahı ərəblərin üzərinə qalib gələn İsfahanın padişahı kim olacaq? Və kim görsəm yaxşıdır? İbn-i Seyyad. Başında zirək, paltar, yahudilər onunla sevinir. İsfahan şəhərinə girir və bir də oradan heç qayıt. Və son olaraq Şeyx İslam İbn Teymiyyə ilə İbn Kəsirin görüşünü gətirirəm. Onların görüşünə görə İbn Seyyad həqiqi böyük gözlənilən dəccal özü deyil. Şeyx İslam İbn Teymiyyə nə deyir? Əmrun İbn Seyyad qad əşkələ alə bəzi sahabə. Seyyadın bu olması sahabələrə belə müşkilə meydana gətirilmişdi. Və onu dəccal bildilər. Hətta Allah Resulü sallallahu aleyhi ve sellem onun dəccal olub olmamasında bir ara durdu, kəzin vermədi, ta ki Təmim-i Dərinin başına gələn hadisə meydana gəlməyincə və İbn-i Seyyadın həqiqi böyük dəccal olmaması bəyan olunan kimi. O, kiçik dəccallardan bir dəccaldır, kahindir, şeytanlarla, cinlərlə oturduran bir insandır. İbn-i Kəsir də nə deyir? Ənnə İbn-i Seyyad leysə bir dəccal, İbn-i Seyyad həqiqi o böyük dəccal deyil, o dəccal ki, axır zamanda çıxacaq. Çünki Fatimə bint Qeysin hədisi bu məsələyə son qoydu və hər şeyə aydınlıq gətirdi. Qardaşlar, Dəccal haqqında dərsimi izləyin. Mövzu Dəccalın çıxdığı şəhər və ölkə və onun sifətləri, keyfiyyətləri və etdiyi əməllər. Və sallallahu alə nəbiyyinə Muhammedin və alə alihi və sahbihi əcməin.